Bugün riyaziyyat fənni üzrə müəllimlər üçün sertifikatlaşdırma prosesinin test imtahanı keçirilib. Ümumilikdə 10-a yaxın məktəbdə 9 minə yaxın müəllim imtahan verib. Gəncədə 2 mərkəzdə həyata keçirilən prosesdə 900 təhsil verən qatılıb. Nəticələrə əsasən Gəncə-Daşkəsən Regional Təhsil İdarəsi üzrə 2 nəfər ən yüksək nəticəni 60 balı toplayıb. 4 müəllim 59 bal yığıb. Test imtahanında 120 dəqiqə ərzində müəllimlərə tədris etdiyi fən üzrə ümumi təhsil proqramlarına, tədris metodikasına və təlim strategiyasına aid 60 sual təqdim olunub. Hər düzgün cavab 1 balla qiymətləndirilib. İmtahan başa çatdıqdan sonra namizədlər topladıqları balı kompüterin ekranında görüblər. Sertifikatlaşdırmadan keçən müəllimlər növbəti 5 il ərzində pedagoji fəaliyyətini davam etdirməklə əmək haqlarına 10 və 35 faizlik əlavə qazanıblar. Özüm 4 ildir riyaziyyat müəllimi işləyirəm həmin məktəbdə və sertifikasiya imtahanında sualları çox sadə salınmışdı. Biraz kurikulum cəhətdən çətinliyim oldu, amma onun üstəsindən məncə yetərincə gəlmişəm və 58 yığdım. İmtahan verəcək müəllimlərə demək istəyim odur ki, heç də həyəcanlanmasınlar. Yəni, suallar o qədər də çətin deyil. Mən daha yüksək gözləyirdim, amma 45 oldu. Yəqin ki, kurikulumda çətinliyim oldu. İxtisasda elə də çətinlik yox idi. Sevindirici haldır ki, 45-ci dəqiqədən itibarən yüksək nəticə göstərən müəllimlərimiz çıxır. Bizim artıq 58, 56 və bir neçə nəfər artıq bu nəticələri göstərib və bu bizi də sevindirir. Bu bizim təhsilimizin böyük bir uğurudur. Sertifikatlaşma prosesi tədrisin keyfiyyətinin artırmasına bilavasitə təsir göstərən bir amildir. Və mən əminəm ki, müəllimlərimizin imtahan öncəsi əldə etdikləri yeni bilik və bacarıqlar növbəti tədris illərində sinifdə təhsil alanlarımız üçün istifadə olunacaq yeniliklərə çevriləcəkdir.